gün keser ey duymadı biz, durmadı nimet ki. Amansızmış kış küleği, tez susturdu bu yüreği. Bundan sonra ak çiçeği, kim okuyar şevket ki? Sızmış kış küleği, tez susturdu bu yüreği. Bundan sonra ak çiçeği, kim okuyar şevket ki? Tesellimiz fakat vardı, halk senetle bahtiyardı. Güzel sesi yadigardı, yurdumuza şöhret kimi? Tesellimiz feget vardı, halk senetle bahtiyardı. Güzel sesi yadigardı, yurdumuza sızmış kış küleği, tez susturdu bu yüreği. Bundan sonra ak çiçeği, kim okuyar şevket ki? Aman sızmış kış küleği, tez susturdu bu yüreği. Bundan sonra kim okuyar şevket ki? Hazırlık melahat var. Biz bu sesi her kış bahar dinleyirik heyret kimi? Kim okuyar şefkat kimi? Şevket kimi? Bundan sonra ak çiçeği, kim okuyar şevket kimi? Bundan sonra ak çiçeği, kim okuyar şevket kimi?
kim oxuyar şövkət kim? Salam Azərbaycan əsgəri, dualarımızda olan, gözəl xəbərlər gözlədiyimiz, zəfərə aparan uğurlu yolumuzun döyüşçüləri. Allah sizi qorusun. Azərbaycan tamaşaçısını hal-hazırda 7 canlı izləyən hər kəsi salamlayırıq. Axşamınız xeyir olsun. Mən aparıcınız Vüsalə Əlizadəyə də qarşınızdayam. Qonaqlarımla bugün də dəyərli sənətkarlarımızla söhbətimiz olacaq. Gözəl mahnılar, musiqilər, şərhlər və şeiriyyatdan dinləyəcək. Əminəm ki, bugünkü vətənpərvərlik mövzumuz da ürəyinizcə olacaq. Odur ki, ekran qarşısına yaxın əyləşin və qonaqlarımı sevə-sevə dəvət etmək istəyirəm. Hal-hazırda təqdim etmək istəyirəm. Əməkdar artistimiz, gözəl sənətkarımız, səsi ürəklərə məlhəm olan Zöhrə xanım Abdullayeva. Zöhrə xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Necəsiniz? Şükür Allaha. Şükür, yaxşı olasınız hər zaman. Və çox dəyərli sənətkarımız, xalq artistimiz Zaur Rzayev qonağımızdır. Zaur müəllim, xoş gəldiniz verilişimizə. Sizi görmək doğrudan da xoşdur. Hər zaman istəmişik ki, verilişimizdə iştirak edəsiniz. Qismət bugünəymiş. Və hal-hazırda təqdim edəcəyim Azərbaycan Respublikasının xalq artisti, prezident mükafatçısı Əli Nur. Gözəl sənətkarımız, xoş gəldiniz. Səfa gətirdi. Sizi də görmək çox xoşdur. Və şeirləriniz, o gözəl vətənpərvərlik ruhunda olan çıxışlarınız Azərbaycan gəncliyinə böyük ruh verir, böyük dəstək verir. Bizim proqramımız vasitəsilə gənclərimizin bugünkü ruhuna bir dəstək olasınız, bir təkan verəsiniz. Zaten Azərbaycan övladı doğuluşdan, qanından, südündən, mayasından vətənpərvər doğulur. Bir də biz bunu yetişdiririk, görə-görə, sevə-sevə, böyüyə-böyüyə, öyrənib, gördüklərimizlə puxtələşdiririk. Və elə söhbətimizə sizlə başlayaq. Hal-hazırda Azərbaycan gəncliyinin durumu, vətənpərvərliyimiz, dünyaya səs salan uğurlarımız bu barədə fikirlərinizi alaq. Buyurun, Əli müəllim. Mən də sizləri salamlayıram və ATV kanalının bütün kollektivin başda rəhbərliyi olmaqla ATV kanalı çox vətənpərvər mövzulara müraciət eləyir. Xalqımızın, millətimizin ruhun həmişə yüksəldməyə çalışır və bu kanalla biz fəxr edirik. Bugünkü gündə bilirsiniz ki, Azərbaycan müharibə ərəfəsindədir və bu əsl mənasında böyük vətən müharibəsindədir. Çünki Azərbaycan xalqı elə bir xalq olub ki, Azərbaycan xalqı heç bir vaxtı, heç bir dövlətin, heç bir xalqın, heç bir insanların belə ruhuna da toxunmayan bir xalq olub. Heç kimin torpağında göz olmayan bir xalq olub. Azərbaycan xalqı ancaq bu günləri öz işğal altında olan, 30 ildən artıq işğal altında olan halal vətən uğrunda vuruşur. Qarabağ Azərbaycan deməkdir. Azərbaycanın torpağıdır. Qarabağ Azərbaycanın ürəyidir, canıdır, ciyəridir. Bu işğal altında olan torpaqlar üzündə biz vuruşuruq. Vaxtı ilə Məhəmməd Füzuli demişdi ki, zillət ilə ləzzəti olmaz həyatın dostlar. Nəqdican sərf eləyib dünyada kam almaq gərək. Əcz ilə ədudan dönmək səhvidir. Himmət qılıb, ya şəhid olmaq, ya intiqam almaq gərək. Və mən onu demək istəyirəm ki, bugün bizim şanlı ordumuz çox böyük əzimlə döyüşür və rəlliyir və 100 ildən artıq Azərbaycan xalqına təcavüz eləyən, onun uşağına, onun qocasına, onun qadınına, onun gəlinlə, onun qızına, onun insanlığına olmazın, qətillər eləyən, qətilyanlar eləyən bu erməni xalqının qarşısını alır, torpağımızdan təmizləyir. Bu bizim halal mübarizəmizdir, bu bizim böyük mübarizəmizdir və bu mübarizədə eşq olsun bizim ordumuza, eşq olsun bizim rəhbərliyə, eşq olsun Azərbaycan xalqının döyüşən zabitlərinə. Mən burada çox danışa bilərəm, bir kəlmə şeirlə deyirəm ki, ay ellər, obalar, gözümüz aydın. Ay ellər, obalar, gözümüz aydın, düşmənin səhvləri pozulur bugün. Nərə çəkir qoç igidlər döyüşdə, yağının məzarı qazılır bugün. Ordumuz yürüb yolları keçir, düşməni ot kimi dibindən biçir. Analar sevinç şərbəti içir, vətənin qələbəsi yazılır bugün. Tarixə bir gözəl gün yazılır bugün. Bugün bizim böyük qələbəmizdir. Bu qələbəni bizə verən, xalqımıza verən, millətimizə verənlərə eşq olsun.
Biz başta ben yine de deyirəm, bizim Ali Başkomandan, böyük sərkərdəmiz, prezidentimiz olmaqla bütün xalqımız, Napolyonun bir sözü var. Napolyon deyir ki, müharibə elə bir dəhşətli və ciddi hadisədir ki, onu tək hərbiçilərə ehtibar eləmək olmaz. Gərək burada bütün dövlət, bütün xalq, bütün millət, bütün insanlıq ruh verməlidir. Bəli. Mübarizəyə qalxmalıdır. Mən sizin hamınızı təbrik edirəm. Çox xalqımızı təbrik edirəm. Eşq olsun bizim xalqımıza. Bu Azərbaycan xalqıdır. Bu elə belə xalq deyil. Ey vətənim, qarı düşmən bağrını alqan elədi. Soydu rəzalətlə səni zülümlə talan elədi. Bağlarını vurdu xəzan gör necə viran elədi. Zülmət çöküb döndü zaman. Azərbaycan, Azərbaycan. Ey torpağı ləli mərcan. Azərbaycan, Azərbaycan. Mən verərəm uğrunda can. Azərbaycan, Azərbaycan. Keçmişinə baxmalıdır hər kəs ibrət ilə. Hazır olub millətimiz intiqama qeyrət ilə. Məqsədimiz var səni azad elə. Sürət ilə vəqti saadətdə oyan Azərbaycan. Ey torpağı ləli mərcan. Azərbaycan, Azərbaycan. Mən verərəm uğrunda can. Azərbaycan, Azərbaycan. Bəsləmisən şanlı vətən nazı ilə öz övladını. Mən də gərək cəhd eləyib ərşə ucaldım adını. Himmət elə parçalayıb məhv eləyim cəlladını. Müstəbidə yoxdur aman Azərbaycan. Ey torpağı ləli mərcan. Azərbaycan. Mən verərəm uğrunda can. Azərbaycan. And içirəm. And içirəm məsləkimə, namusuma, imanıma, gün kimi dünyada müqəddəs tanılan vicdanıma, ya səni azad eləyim Azərbaycan, ya boyanım alqanıma, müstəbidə yoxdur aman, vəqti saadətdir. Azərbaycan, oyan, ey torpağı ləli mərcan, Azərbaycan, mən verərəm uğrunda can, Azərbaycan, Azərbaycan, Azərbaycan. Çox-çox təşəkkür edirik. Bu günü o qədər gözəl təcəssüm etdiniz, o qədər gözəl əhatəli şəkildə təqdim etdiniz ki, həqiqətən də xalqımızın bugünkü ruhu, bugünkü birliyimiz, bugünkü gücümüz bütün dünyaya bəyandır. Hər kəs bunu görür, izləyir, bilir və uğurlarımızın ardı arası kəsilmir. İnşallah ki, davamlı olacaq. Zaur müəllim, sizi eşitmək istəyirik. Fikirlərinizi bölüşün bizimlə. Bu xəbərlər sizə necə təsir eləyir, nə hisslər keçirirsiniz? Əlbəttə, bir sənət adamı olaraq, bir Azərbaycanlı olaraq, bir Azərbaycanlı türkü olaraq, bir sənət adamı olaraq, əlbəttə mən də olduqca sevinc içərisindəyəm. Yəni, xalqımıza, millətimizə bol-bol can sağlığı arzu edirəm. Mən ömrümün 23 ilin demək, Müdafiə Nazirliyinin Mahnı Rəqs Ansamblində keçirmişəm, onlara rəhbərlik etmişəm. Bu illər ərzində mənim demək olar ki, gəzmədiyim cəbhə bölgəsi, Naxçıvandan başlayıb, Qusara qədər, Şəmkirə qədər, Beylana qədər və ilaxirə yerlərin hamısında demək vətənpərvərlik ruhunda əsgərlərimizin yanında olmuşuq. Bununla da qürur duyuram. Və bir hərbiçi olaraq indi mən təqaüddə olsam da, amma hər zaman orduya dəstəkəm, hər zaman ordunun hər çağırışında mən mütləq orada oluram. Oxuduğum repertuarın əksər hissəsi hamısı vətənə, anaya, dövlətə aid olan bir şeylərdir. Bu da əlbəttə içdən gələndir. Bu da bir Azərbaycanlı kimi mənim xidmətimdir. Əlbəttə, bu böyük sevgidir. Bizim Ali Başkomandan, möhtərəm Prezidentimiz İlham Əliyevin hər zaman qətiyyətli çıxışları olub və bugün də dünən də hər gün dediyi hər bir söz inanın ki, biz insanları səfərbər edir. Hamımızın içərisində vətən sevgisini qaldırır. Bütün əsgərləri səfərbər edən bizim möhtərəm prezidentimizdir. Yəni, Allah bu cəsarəti ona verib, bu səbri ona verib, bu dözümü ona verib. Yəni, dözümdən böyük bir şey yoxdur. Bəxtiyar Vahabzadə deyir, adım intizardır həyatım dözüm, bu sonsuz dözümə mən necə dözüm? Möhtərəm prezidentimiz dözdü, dözdü və sonunda əlbəttə ki, Azərbaycan bu dəqiqə dünyaya öz tarixin qızıl hərflərlə yazır. Bayaq bizim gözəl sənətkarımız Əlinur söylədi Azərbaycan haqqında. Yəni, Azərbaycan elə bir dövlətdir ki, böyük şəhriyardır, türkün dili tək sevgili can, dil ola bilməz. Mən də arzu edirəm ki, hər zaman vətənimiz Azərbaycan, biz onun türk evlatları olaraq, hər zaman əskərimizin yanında olan şanlı Azərbaycan ordusuna bugünkü bu qələbəni görüb insan inanın ki, mən bir 30 il yaşa cavanlaşdım Zöhrə xanım.
O cümleden sizi seviyorum ki, Zöhrə xanım da cavanlaşın, maşallah. Çok güzel görünür. Ona göre Azərbaycanı təbrik edirəm. Azərbaycan xalqını təbrik edirəm. Dözüm arzu edirəm. Bu mərhəmət, bu səmimiyyət indiyə qədər mən Azərbaycanda görməmişdim və bununla da qürur duyuram Azərbaycanlı olmağımdan. Fəxr edirəm ki, mən Azərbaycanlı kişisəm, Azərbaycanlı Türkiyəm. Yaşasın Azərbaycan, Türkiyə, yaşasın bizim qoşa bayraqlarımız. Əlbəttə ki, bundan gözəl qələbələrə biz imza atacağıq. Allahdan arzum budur ki, bizi hər il Dünya Şöhrətli Niyazi sentyabrın 18-də Üzeyir bəyin doğum günü münasibəti ilə Zöhrə xanım Şuşada Cıdır düzündə biz konsertlər verirdik. Yəni, bax, İsa bulağında, Turşsuda, Laçın yolunda, yenə deyirəm, ordumuz var olsun, xalqımız var olsun, millətimiz var olsun və əlbəttə ki, bu televiziya kanalları da bu son günlərdə o qədər möhtəşəm, o qədər maraqlı proqramlarla çıxış edir ki, bu da bizlərə qürur verir. Yaşasın Azərbaycan. Çox təşəkkür edirik sayənizdə. O baxımdan da istəyirik ki, sizlər, sizin kimi gözəl, dəyərli sənətkarlarımız verilişlərimizdə iştirak etsin və o gözəl sözlərinizi, xeyir dualarınızı, həmçinin məsləhətlərinizi alaq. Çünki Azərbaycan gəncliyinin bugün buna həqiqətən də ehtiyacı var və bir yumruq kimi birləşib, bərabər addımlayırıqsa çalışmalıyıq ki, qarşımızdakına da baxaq və arxamıza da baxaq ki, hər hansısa bir səhvlərə yol verməyək. Zöhrə xan, buyurun, sizin deyəcək lərinizi eşidək. Mən qürur hissi duyuram. Ali baş komandanımızla, prezidentimizlə, əskərlərimizlə, zabitlərimizlə. Allah onları qorusun. Allah əskərlərimizə can sağlığı versin, xətadan, bəladan, qəfil güllədən qorusun Allah onları. Prezidentimizə can sağlığı arzulayıram ailəsi ilə bahəm. Yəni hər gün sevinirik torpaqlarımız geri qaytarıldığıca. Alındıqca yox, bizdən zorla almışlar, biz geri qaytarırıq. Mən nə deyim? Bu zəfərlərimiz hər zaman daimi olsun. Gedək Şuşada sevinək, Kəlbəcərdə, Laçında sevinək, Ağdamda, Qubatlıda, Zəngilanda, Cəbrayildə, Füzulidə. Allah var eləsin Ali Başkomandanımızı. Amin. Hər birimizin arzusudur və bayaq Zahar müəllimin söylədiyi kimi o gözəl musiqi günümüzü elə məhz inşallah növbəti il Şuşada qeyd eləyək. Qismət olsun hər birimizə, bütün belə kollektiv olaraq hamımız yollanaq konsert proqramı ilə çıxış edək. İstəyirəm...
Təşəkkür edirik Azərbaycan Respublikasının xalq artisti Zaur Rzayev və Can Azərbaycan. Hər birimizin 7-dən 70-ə əzbər bildiyimiz bu mahnını çox gözəl təqdim etdiniz. Bu mahnının sözləri buyurun. Böyük inqilab şairi, vətən şairi bizim Əhməd Cavada aiddi. Musiqisi isə Emin Sabitoğlu'na aiddi. Mən arzu edərdim ki, bu mahnı, mən orduda bu mahnı ilə demək 20 ildən yuxarı bu mahnını biz oxuduq. Hər bir hərbi hissədə bu mahnı, demək əskərlərimiz tərəfindən hər axşam bu mahnı oxunub. Ona görə mən istərdim ki, hər bir Azərbaycanlının dilində bu bir him kimi hər zaman səslənsin. Bəli. Mən siz bu mahnını ifa edəndə xatırladım, lap uşaqlığımı Xədicə xanım var idi o zaman. Sonra Türkiyəyə yaşamağa getdi. İlk ifaçısı Xədicə xanım. Bəli, Xədicə xanım ifa etmişdi. Və ifa etdiyi gündən də sanki Azərbaycanlıların belə dilinə əzbər hopdu, qanımıza, canımıza hopdu. Elə bizi təcəssüm etdi, bizi göstərdi. Və sonradan dəfələrlə biz təbii ki, ordunun özəl günlərində, bayram günlərində sizin təqdimatınızda, sizin ifanızda eşitdik və fərqli bir ruh gəldi ona. Sanki biraz da əskərləri cuşa gətirəcək bir temp verildi mahnıya. Bununla da fərqlilik oldu. Bilmək istəyirəm ki, bax, cəbhədə olmuşuz dəfələrlə, illərlə, deyim ki, onlarla bərabər siz də çiyin-çiyinə bu əziyyəti çəkən sənətkarlarımızdansınız. Nə hisslər keçirirdiniz bu onlar üçün ifa edəndə və onların o simalarındakı təbəssüm mü deyim, gülüş mü deyim, sevinç mü deyim, qürur mu deyim, bilmirəm, onu siz daha yaxşı bilirsiniz üzbə-üz gördüyünüzə, hiss etdiyinizə görə. Əlbəttə ki, harada əskər görürsən gör, insan, yəni düşünən insan, vətənin sevən insan, vətənpərvər insan, evinə, ailəsinə bağlı insan əskərə qarşı istər-istəməz qəlbən, ruhən ona bağlanır. Ona görə oxuduğum bu mahnı ki var, Can Azərbaycan, həqiqi mənada Azərbaycan, Can Azərbaycandır. Ona görə Azərbaycan yaşasın, onun üç rəngli bayrağı hər zaman ucada olsun, millətimiz hər zaman belə səmimi, mehriman, mərhəmətli, onsuz da bu bizim genimizdədir. Əlnur qardaşım demişkən, kiminsə torpağında gözümüz olmayıb. Hələ bizdən ala-ala, 200 ildə ala-ala gedirlər, indi-axırdaxı, bu dərəcədə də ola bilməz. Ona görə yenə deyirəm ki, Allah prezidentimizi, Ali Başkomandanımızı qorusun, generallarımızı qorusun. Yəni, bunlar bizə cəsarət verdi, bunlar bizi bir də özümüzə qaytardılar. Biz bir də özümüz olduq. Anladıq ki, neçə illərdir Koroğlu, Babək, Nəbi deyib oxuyurduq, bunlar boşuna oxumamışıq. Onları düz oxumuşuq. İnsanda, xalqda, millətdə hər gün ruh qalxmır. Yəni, torpaq uğrunda ölən varsa vətəndir. Bax, bunu deyirlər. Yaşasın, Azərbaycan hər zaman bölgənin lider olan dövlətdir. Allah Azərbaycan türklərin hər zaman qorusun. Bəli, çox təşəkkür edirik çıxışınıza görə. Bəli, Azərbaycan və Türkiyə bir millət, iki dövlət olaraq öz gücünü hər zaman göstərib. Mənəvi dəstəyimiz çox böyükdür dostlarımızdan, qardaşlarımızdan, bizə əziz olan insanlardan. Nə yaxşı ki, səngərimizdə Azərbaycan əsgəri durur. Nə yaxşı ki, Azərbaycan torpağını elə məhz bu torpaqdan böyüyüb boya başa çatan bu ölkənin, bu torpağın çörəyini, suyunu yeyib, İçən oğullar qoruyur. Bu, məncə, ən böyük fəxirdir. Mən bir balaca istəyirəm ki, bir tarixi hadisə eləyək. Siz bilirsiniz ki, 1890-cı ildə Tiflisdə Daşnaküstün partiyası yaranıb. Onun çoxlu bəndləri var. O bəndin birində yazılıb ki, yer üzündə olan bütün türklər bizim düşmənimizdir. Onlar öldürülməli və qətli yetirilməlidir. Bu, 1890-cı il Daşnaküstünün proqramında yazılan bir bənddir. Ermənilər bizə həmişə qanut durublar. Bunu biz gərək orta məktəbdə, baxçada tədris eləyək bütün ali məktəblərdə. Biz tədris eləməmişik. Ermənilər Sovet dövründə də, Çar dövründə də bunları təbliğ eləyiblər. Biz isə həmişə demişik ki, bunlarla mehriban dolanaq, biz qonşuluğa yaxşı baxaq, biz bunları incitməyək, biz bunlarla sülh eləyək. Onlar həmişə bizim kürəyimizə zəhərli xəncər salıblar. 1919-cu ildə İstanbulda ingilislər, deməli, bir türk zabitin mühakimə eləyəndə ona sual verir ki, sən erməniyə güllə atmısan? Deyir ki, erməni məni arxamdan gülləliyib, mən də çönüb ona yaralı olduğum halda mən də ona güllə atmışam. O mənə vurandan sonra, o mənə öldürmək istəyir. Erməni bilirsiniz necədir? Dünyanın müharibə tarixləri var. Müharibədə hərbçilər bir-birinə vuruşmalıdır. Hərbçilər əskərləri zabitlərə güllə atmalıdır. Bu
Alman kimi Almanya dövlət Rusiyaya, SSRİ-yə hücum eləyəndə bütün tutduq ərazilərdə insanlar yaşayırdı, konsert də verirdilər, idmanla da məşğullar, futbol da oynayırdılar, insanlar işləyirdilər, təsərrüfat qururdular. Erməni haranı tutursa orada hücum nəticəsində onlar 1905-ci ildə bizim bilirsiniz balalarımızı süngüyə keçirdilər. Onların başından müsibətlər açıblar anamızın, bacılarımızın. Qocalarımızı diri-diri yandırıblar. 1905-ci ildə, 1918-ci ildə onlar silahla bizim qanımızı içiblər. Yaxşıdan mənlə vuruşursan, əskərimə, döyüşçümə güllə at. O məni öldür ginə. Bu uşaqların, bu xalqın, millətin, qadının, qızın nə təqsiri var? Dünya müharibəsində belə bir millət olmayıb ki, dünya tarixində. Bu kütləvi genosid eləyib türk xalqın. Bəs bizim o cürlə çox gözəl dedi. Tarix boyu insanlarımızı qırmaqla əlavər bizim böyük sənətkarı Hüseyin Cavid, Müşfiq idi. Müşfiqi niyə görə öldürdülər? Müşfiq 33-də gör nə yazır? Bu nə yoldur? Daşnaq yolu. Hər dərəsi qanla dolu. Nə acıdır bunun adı? O dənizdən bu dənizə deyib çıxdı sinəmizə. Gəh tapdadı, gəh doğradı. Əlində baş, dişində ət. Tanırsınız o cəlladı. Nə bax qaldı, nə də bağban. Ölüm, dəhşət, tüfəng, duman. Duman sinəmizi parçaladı. Çaladı. Bilən bilir bu dəhşətə, bu uğursuz fəlakətə kim əl çaldı, kim ağladı. Bunu Müşfiq gördüklərin yazırdı. Evet. Allah rəhmət eləsin. Cavid əfəndən deyir, Türk ordusu daim basaraq ölkələr almış. Ən sonunda siyasətdə basılmış və bunalmış. Bakıdan 18-ci ildə Bakıdan 30 min insanı qətlə yetirdilər. Bütün Şamaxının 52 min əhalisi var idi, 80 məhəlləsi var idi, 7 bazarı var idi, 24 məscidi var idi. Onlar darmadağınlar Şamaxdan 54 min əhalidən 2 min əhali qayıtdı. Qubanı nə günə qoydular, Lənkəranı, Səlyanı nə günə qoydular onlar, Azərbaycanı nə edilər onlar? Bilirsiniz onlar necə? Onlar təpədən, çarın vaxtında da onlar silahlı olub təpədən dırnağa, biz silah götürməmişik. Sovetin vaxtında da onlar təpədən dırnağa silahlı olub, biz qardaş demişik, silahsız gəzdirməmişik. Və 30 illidir görürsünüz bizim başımıza oyun gətirirlər. Bunlar bir vəhşi, bir bəladır, bir faciədir türk milləti üçün. Öncə dediyim kimi, gör bu 150 il bundan qabaq yazır ki, yer üzündə nə qədər türk var, hamısı qətlə yetirib öldürülməlidir. Nəyə görə? Nəyə görə? Türkün torpağında sən nə istəyirsən? Sən hardan gəlmişsən bura? Sən nə istəyirsən bizdən? Erməni 20-ci illərdən 25-ci, 24-cü ilə qədər Orta Asiyada, Özbəkistan ərazisində, Qırğızistan, Tacikistan vuruşurdu ki, biz burada böyük Ermənistan yaradır o. Cənab Ali Başkomanda, möhtərəm prezidentin başda olmaqla, onların başını əzmək lazım, ilanın başını əzmək lazım. Bunlar ilandır. Başa əziləcək və öz yerlərində inşallah oturacaq. İnşallah əzmək. Bizim ordumuza da can sağlığı arzulayıram mən. Ordu şərəfli ordudur, şərəfli ordudur. Bəli, müzəffər ordumuz var və bütün xalqımızın, nəinki Azərbaycanda olub yaşayan, dünyanın hər yerində olan Azərbaycanlıların belə güvəni böyükdür, sonsuzdur ordumuza. Və mən istəyirəm ki, Zəhra xanıma söz verim. Zəhra xanım, Şuşa sizin ən yaralı yerinizdir. Bilirəm, dəfələrlə biz danışmışıq bu mövzuda. Hər zaman kövrəlirsiniz, həssas olursunuz. Və bugünkü proqramımıza da gələndə doğrusu biraz dediniz, narahatçılığım var, canım ağrıyır, özümü yaxşı hiss etmirəm. Mən bilmək istərdim, çox sevimli sənətkarımız, gözəl xanım müğənnimiz, illərlə səhnələrin yaraşığı, ifaları, dillərimizin əzbəri olan Zöhrə xanım, heç Şuşaya bağlılığını belə yuxularında belə hiss edirmi? Heç olmasa o həsrətinizi ala bilirsinizmi? Mən hamı bilir, Şuşada doğulmuşam. Soyuq bir qış, səhərə yaxın doğulmuşam. Yəni ki, insan harada ayaq açır, yeriyir, o torpaq çəkir adamı. Şuşa mənim nəfəsimdir, Şuşa mənim qəlbimdir. Sevinc içində əmindir. Bir vaxt gözüm qan ağlayırdı Şuşa üçün. Hətta yuxuda görəndə sevinirdim. Ki, mən bu gecə Şuşanı yuxuda görmüşəm. Ən çox harasını görürsünüz? Öz doğduğunuz yerimi, həyətimi, şəhər mərkəzini mi, məşhur yerlərdən birini mi? Çünki son dəfə Cıdır düzündə oldum 89-cu ildə Vaqif günləri idi. Anamı da aparmışdım istirahat evinə. Biz nə bilək ki, Şuşa blokada olub bağlanacaq. Cıdır düzündə anam əyildi ki, torpaq götürsün. Torpaqda da bənövşə var idi. Dedim, neynirsən? Dedi, özümlə aparmaq istəyirəm. Dedim, ayana, səni gələn ildə gətirəcəyim. Qoymadım, elə peşimana qoymadım, götürsün torpaq. Elə ağladı, elə ağladı. Deyirəm, niyə ağlayırsan? Deyir ki, gəncliyimi axtarıram, uşaqlığımı axtarıram. Şuşa mənim hər şeyimdir.
İlk məhəbbətin də orada evlənib, Şuşada evlənib. Mənim atam Şuşa Mədəniyyət Şöbəsinin müdürü olub Raykomda. Yəni Şuşa xatirələrim çoxdur. Birinci sinifə də orada getmişəm. Sonra biz Bakıya köçmüşük. Şuşalılar gözəl insandılar, qonaqpərvərdilər. Özləri yeməzlər, düz deyirəm, qonağa yedirdərlər. Özləri yeməzdir, təki qonaq razı qalır. Onların qonaq yorğan döşəyi ayrı olur. O qədər səliqəli qonaqpərəst. Qurban olum Allaha, nəsib eləsin oranı bir də görüm. Zaten bütün Azərbaycan belədir. Ona görə də hər zaman düşmən gözü elə Azərbaycanın üstündə də hətta adət-ənənələrimiz olsun, musiqimiz olsun, sərvətlərimiz olsun, yeməklərimiz olsun, geyimlərimiz olsun, hər şeyimizə əl atıb uğurlamaq istədilər. Amma biz o mənfur əli, o cəllad əli dibindən kəsəcəyik. Zöhrə xanım, sizi dinləmək istəyirik. Gözəl ifanız səslənsin hal-hazırda. Bu, mən kim oxuyar Şövkət kimi mahnısı onu qeyd eləməsəm günahdır. Musiqisi Ətiqə xanım Ələkbərlindir, sözləri rəhmətli şairimiz Həmid Abbasındır. İndiki mahnım da musiqisi Əli Baxışındır, sözləri Vahid Əzizindir, gözəl şairimiz. Gözəl, dinləyək sizi, buyurun.
hasrettin eşkinden ayrılmadım ben. Zalim bu zalimlik, zalim bu zalimlik sana yaraşmış. Zulmettin eşkinden, zulmettin eşkinden ayrılmadım ben. Eşk olsun bizim genç dövüşçülerimize. Der, şair der ki hayat dediklerim baldan şirindir. Kim dese hayattan doydum inanma. Gençliği özü her visaldan şirindi. Kim dese gençlikten doydum inanma. Gençlik muharbedir, gençlik dövüştür, gençlik qələbədir, gençlik igidlikdir, cəsarətdir, şücayətdir, vuruşdur, qələbədir, böyük uğurlardır. Biz əskərlərimizə bax bunu arzulayırıq və inşallah elə o yoluna kursla da gedirlər. Fəxrdir. Bizim canımız, ciyərimiz olar. Bizim onlar ürəyimizdir, ciyərimizdir və aldığımız havadır, sudur bizim əskərlərimiz. Əskərlərimizə bizim eşq olsun. Mən bilirsiniz, çox gözəl dedi bayaqları bizim Zaur müəllim ki, deyir, bayraqları payraq eləyən üstündəki qandır, torpaq uğrunda ölən varsa vatandır. Bu torpağın uğrunda ölüb vətən olmaq, vətən qorumaq böyük şəhidlikdir, şərəfdir. Və mən sonda onu demək istəyirəm ki, bizim ulu öndər, Allah ona qəni-qəni rəhmət eləsin, göz yaşları içərisində bu şeiri həmişə təkrar eləyirdi. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, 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 Azərbaycan. Qələbədir, Azərbaycan Qarabağdır, Azərbaycan böyük sərkərdənin rəhbərliyi altında həmişə döyüşə hazırdır. Bizim Əli qardaşımızın bu çıxışından sonra da mənə yenidən bir güc gəldi. Biraz da cavanlaşdım, çox sağ ol. Yəni yenidən səfərbər oldum. Mən istəyirəm indi oxuyacağım mahnını, yəni əsərdir, çox gözəl bir mahnıdır. Bütün şəhid analarına itaf edim. O şəhid anaları ki, onların mən əlindən öpürəm. Allah onları var eləsin.
Çox təşəkkür edirik. Onlar xoşbəxt anadılar ki, belə gözəl qəhrəmanlar yetiriblər. Onları yenə deyirəm, əllərindən öpürük. Onlar məğrur anadılar, qartal anadılar. Var olsun analar, Azərbaycanın bütün anaları, bütün qadınlar var olsun. Bizim analar, yəni öz evlatlarını elə tərbiyə etdi ki, tərbiyə insanı formalaşdıran ana tərbiyəsidir. Analar düzgün tərbiyə verəndə, əlbəttə atadan, kişidən kişilik dərs alır evlad. Amma ananın tərbiyəsi, ona görə biz vətənə ana vətən deyirik. Vətən bizim üçün həmi atadır, həmi anadır, həmi bacıdır, həmi qardaşdır, həmi evladdır, həmi nəvədir, həmi nəticədir. Sonunda Azərbaycandır. Yaşasın Azərbaycan. Bu mahnının sözləri də bizim böyük ozanımız Dədə Şəmşirə aiddir. Aşıq Şəmşir vaxtilə bunu öz anasına yazıb. Musiqisi isə Mahir Rızayeva aiddir. Çox sağ olaq, var olaq. Çox təşəkkür edirik. Allah analarımıza var olasın. Sağ olasın. Allah sizə ömür versin. İnşallah qələbə sevincini əskərlərimiz o məğrur, qürurlu, sevincli şəkildə toplananda onlarla bərabər qeyd edəsiniz. 30 ildir həsrətlə oxuyursunuz və qələbə sevincində daha başqa nəğmələr yaranacaq. Əminəm. Və mən istəyirəm ki, bir balıcı keçmişə qayıdaq. Çünki biz görməmişik, amma siz yaşamısınız və Qarabağ torpağında olmuşsunuz, səfərləriniz olub, teatrlarınız, tamaşalarınız olub, qastrol səfərlərində olmuşsunuz, konsertlərdə olmuşsunuz. Nə özəl xatirəniz var Qarabağla bağlı? Bizə danışardınız, gördüklərinizdən, orada olan ab-havadan. Zar müəllim, buyurun sizdən başlayaq, görəm hazırsınız. Əlbəttə ki, yəni Qarabağ elə bir cənnət məkandır ki, yəni bu mahnılarda Qarabağ şikəstəsi, məsələn, bu üzümü tutub o mənfur, o şərəfsizlərə deyirəm, əgər Qarabağ sizindirsə, bir ağız Qarabağ şikəstəsi oxuyun. Və yaxud könlüm keçir Qarabağdan, gəh o dağdan, gəh bu dağdan. Bunlar 100 illərdir, 200 illərdir, oxunur, deyilir. Bunlar tarixin səhifələrinə qızıl hərflərlə yazılan bir məqamlardır. Mən deyərdim ki, Qarabağın elə bir bölgəsi yoxdur ki, mən orada dəfələrlə konsertdə olmayayım. Şuşadan başlayır, mən Gorus yolun dəfələrlə gedib gəlmişəm Turşsudan, Laçından keçib Turşsuya, Turşsudan Şuşaya gəlmişəm. Azərbaycanda 3 mehmanxana var. Onun biri Naxçıvandadır, biri Şamaxıda, biri Şuşada. Yəni, bunlar üçü də eyni proyektə tikilən. Naxçıvandakinin adı Təbrizdir. Şamaxıda olan adı gərək üçün Şirvandır. Şuşa da Şuşadır. Yəni, orada qalan. O oteldə qalmışam mən. Və yaxud dostların evində qalmışam mən. Allah rəhmət eləsin, Süleyman Ələsgərovun evində qonaq olmuşam. Tux kəndindən tutmuş, Çartaz kəndindən tutmuş, Xan kəndinin özündə, yəni Ağdamın özündə, və yaxud Füzulun özündə, və yaxud Şuşada. Yəni, Şuşa bir cənnət idi. İnsanları da bir başqa idi. O da yəqin ki, havasından. Yəni, Azərbaycanın konservatoriyası adlanırdı. Hətta Süleyman müəllimin rəhmətliyin belə bir təşəbbüs irəli sürmüşdü. Şuşadan Milli Konservatoriya açılırdı. İstəyirdi ki, ömrünün qalan hissəsini həm rektor olsun orada, həm də gedib yaşasın Şuşada. Məsələn, Xan əmini götür, Cabbar əmini götür. Bu insanlar, mən yadımdadır ki, İsa bulağında inanın ki, otururduq, gəzirdə, orada, yəni o vaxtı Bakıya gəlmək bir o qədər modda öldü. Bütün Gəncəfarsar zonası Yevlaqdan başlayırdı Qazaxa qədər. Hamı gəlirdi Şuşaya. Tursun ətrafında alaçıqlar qoyulub, qoyunlar kəsilib, asılıb. Yəni, hava burada istəyirdi, 10 metri gedirdin, o tərəfdə pencəyini deyənə bilmirdin. Yəni, çox qəribə bir hava vardı orada. Nə gözəl. Yəni, belə ilərdin, daş bir də gün su qaynır, oradan bulaq çıxırdı adamın. Ay Allah. Dişini tökürdü. Həqiqi mənada. Yəni, insanlar orada bir aləm idi, bir gözəllik vardı orada. Qeyradi bir iqrimə sahib olur. Həqiqi mənada. Yəni, cıdır düzündə, aşağıda istəyirsə, cıdır düzündə mümkündür oturmaq. Yəni, Şuşa, Qarabağ, ümumiyyətlə, Şuşa tamamilə bir başqa bir dünya idi. Mən deyərdim, Azərbaycan hər qarış torpağı bizim üçün əzizdir, doğmadır. Amma Qarabağ tamamilə bir başqa şeydir. Yəni, Qarabağ elə bilir ki, həqiqəndə Azərbaycan Qarabağdan başlayır. Vətən sərhəddən başlayır. Yəni, Qarabağ da bizim üçün, yəni Azərbaycanın, mən deyərdim, pasportu. Rəşid Bey budur, Xan Şunski, Fikrət Əmirov. Bu insanlar hamısı Qarabağın yetişdirir, Şuşanın yetişdirməsidir. Sayın Allah'ın bitmirik, Süleyman Ələsgərov, Yusuf Vəzir Çəmənzəmənli. Natavan götürgünən, Zöhrə xanımı götürgünən.
Sənətkarlar cənnəti olub həqiqətən. Cənnətdə Zöhrə xanımı götürür. Təbii ki, canlı əfsanəsiz siz hal-hazırda bizim yanımızda. Bəli, yəni, elə bir gözəlliyi var ki, orada əlbəttə ki, adamın indi necə deyirlər, burnunun uzu görünür ki, indi görün Azərbaycanda inşallah bayaq Əlinur çox gözəl dedi. Yəni onlara güzəşt yoxdur. Musiqimiz çox gözəl, teatrlarımız çox gözəl. Azərbaycan olduqca gözəl bir məmləkətdir. Bakı şəhərimiz nə qədər gözəldir. Bölgələrimiz ağla gəlməyən dərəcədə gözəldir. İnsanlarımız bir-birinə o qədər bağlıdır ki, bu dəqiqə millət olaraq biz bu dəqiqə yumruq şəklindəyik. Ona görə alqış deyirəm bu millətə. Allah bizləri qorusun. Allah bayrağımızı hər zaman uca eləsin. Və yenə deyirəm, yaşasın Azərbaycan. Çox təşəkkür edirik. Əlmərimin deyəcəkləri var deyəsəm. Varsa Qarabağ xatirəniz, eşidək sizi, vaxtımız azalır, maraqlıdır xatirə bizim üçün. Mən istəmirəm xatirə danışam. Mən onu demək istəyirəm ki, deməli, Şuşa, Qarabağ Azərbaycanın konservatoriyasıdır. Biz orada öyle yetişən insanlar elə bilgilə ki, Allah Tağı tərəfindən seçilmiş insanlardır. Həm gözəlliyi cəhətdən, həm mənəvi kamilliyi cəhətdən, həm də Allah Tağı onlara qeyradı elə bir hava, elə bir torpaq, elə bir yer bəxş edib ki, Şuşa, Şuşadan çıxan sənətkarları saymaqla qutaran deyil. Şamaxıda Mahmud Ağ olub, mesanant olub, çox böyük şəxsiyyət olub. Deməli, ilin həmişə 3 ay, 4 ayın Şamaxıda konkurs keçirirdi, musiqi konkursları. İlk qızıl tarih Şuşalı Sadıqcana verib. Sadıqcan vaxtına qədər, Şuşalı Sadıqcan vaxtına qədər tarı dizin üstündə qoyub çalarlardı. O tarı siniyə qaldırdı, 3 simdən 11 sim elədi. Bəli, qızıl bəli. Üstü brilliantla bəzənmiş qızıl tarı Mahmud Ağa Sadıqcana hədiyə verib. Bu Seyid Əzim Şirvanın bütün şeirlərində də var. Şuşada ilk qızıl qabalı üstü brilliantla bəzənmişi Mahmud Ağa Cabbar Qaryağdıoğluya verib. Cabbar Qaryağdıoğlu onu 1916-cı ildə Seyid Şunisqiyə verib. İndiki filarmoniyada, deməli, Şəmsi Əsədullah ilə Musa Nağıyevin uşaqların toyunda. Və ağlaya-ağlaya verib. Ağlayanda Hacı Zeynalabdin Tağıyev deyib, niyə ağlayırsan? Ay Cabbar, deyib, ona görə ağlayıram ki, qabala görə ağlamıram. Mən ağlayıram ki, nə vaxtsa bu Seydin səsi yer üzündə olmayacaq. Seyid şunu üçün cəhbə gedir. Danışmaqla qutaran deyil. Mən bir kəlmə onu demək istəyirəm ki, İbrahim xanın, bilirsiniz ki, gözəl bir qızı var idi. Allah Natavan xanımın ruhu şad olsun. Natavan xanımın misli bərabəri yoxdur. Dünya səviyyəli böyük bir xanımdır, şairədir, rəssamdır və xeyriyyətçidir və Qarabağın gözüdür. Azərbaycanın demək olar ki, tacıdır. Zöhrə xanım, sonda sizi dinləyəcəyik. Buyurun. İndi oxuyacağım mahnının musiqisi Rauf Məmmədovun, sözləri Nazım Məmmədovundur. Gözəl bir mahnıdır, xatırladım. Çox gözəl, dinləyək sizi, buyurun. Millet çok üçün indi hasret.
doğmalar. Canlı kedi cansız kalıp yadigar. Bakışlarda intizar var, intizar. Hatırladım illeri. Bakışlarda intizar var, intizar. Hatırladım, hatırladım, hatırladım.